Cüdo güləşinə çox üstünlük verirdik uşaqlara. Cüdo güləşindən əlavə də gimnastikadır, akrobatikadır. Bu uşaqlar gəlir. Deməli, əsas uşaqlar 6 yaşından başlayır. Biz başlayırıq uşaqları götürməyə. Qarışıq həm cüdo, həm akrobatika, həm gimnastika, karate idmanlarında da uşaqlar var ki, gəlib gedirlər. Deməli, cüdo birinci növbədə biz əsas sağlamlıqdır, uşaqların sağlamlığıdır. Uşaqlar sağlam böyüsünlər, sağlam ruhda inkişaf eləsinlər. Bir sıra idmançılar var ki, hansılar ki, dəfələrlə veteranlar arasında Avropa dünya çempionları olurlar. Onlar da bizim burada iştirak məşq edirlər, hazırlaşırlar. Burada cüdodan qabaq, cüdo məktəbindən qabaq akrobatik məşqlərimiz var. 5 yaşından, 4 yaşından akrobatik məşqlərini təmin edirik. Onlar orada tam uşaqlar formalaşandan sonra biz keçirdik uşaqların cüdo bölməsindən.